Lənkəranda yük avtomobilinin aşması nəticəsində sürücü ölüb. Oxazın bölgə müxbirinin xəbərinə görə hadisə Köhnə Ələt Astara avtomobil yolunun Gərmətük kəndindən keçən hissəsində baş verib. Siyavar kənd sakini 41 yaşlı Quliyev Rasim Adət oğlunun idarə etdiyi Mercedes markalı maşın qarşıdan gəlen Qaz 52 markalı yük avtomobili ilə toqquşub. Hadisə şahidinin bildirdiyinə görə Qaz 52-nin sürücüsü 26 yaşlı Şürük kənd sakini Tahirov Hakim Mübariz oğlunun dönmə əməliyyatını qəfil etmək cəhdi həm qəzaya, həm də onun yerindəcə ölümünə səbəb olub. Avtomobildə olan 55 yaşlı sərnişin Gərmətük kənd sakini Nurullayev Ehtiram Naid oğlu isə ağır dərəcəli bədən xəsarətləri aldığından Lənkəran rayon mərkəzi xəstəxanasına reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Lənkəranda bugün baş vermiş ağır qəzanın görüntüləri yayılıb. Oxlas həmin videonu təqdim edir. Qeyd edək ki, qəza nəticəsində yük avtomobilinin sürücüsü ölüb, sərnişini isə ağır xəsarət alıb.